Kardioloji nöqteyi nəzərdən daha məsləhət görür dinamiki idman növləri, xüsusilə açıq havada olan idman növlərini. İdman növləri iki cür olur. Dinamiki idman növləri, deyək ki, yürüyüşdür, aktiv idman növləridir. Orada bütün əzələlərimiz iştirak edir, tənəffüs sistemimiz iştirak edir, ürək-damar sistemi inkişaf iştirak edir. Bir də var statik idman növləri, yəni biz oturduğumuz yerdə bir əzələmizi istifadə eləməklə ancaq o əzəliyə güc verərək. Kardioloji nöqteyi nəzərdən daha məsləhət görür dinamiki idman növləri, xüsusilə açıq havada olan idman növlərini, yürüyüş olsun və yaxud da ki, başqa bir idmanla məşğul olmaq. Ayaq əzələləri əslində nə deməkdir? O deyim də doğru deyildi. Periferik dediyimiz, yəni bədənimizin ucqar hissələrin qan dövranını yaxşılaşdırmaq ürək-damar sistemi üçün müsbət təsir göstərir.